balaca rəssamlar. Bugünkü sərginin həsr olunduğu hadisə Azərbaycan tarixinə çox acı bir faciəlik kimi daxil olmuşdur. Amma eyni zamanda da bir qəhrəmanlıq tarixi kimi yadımızda qalır. Bugünkü müsabiqənin yekunlarına həsr olunmuş Azadlıq aşiqləri sərgisində nümayiş olunan işlər bir daha göstərir ki, bizim övladlarımız, bizim uşaqlarımız 20 yanvar hadisələrini həqiqətən də xalqımızın yadda qalan tarixi bir gün kimi xatırlayır, onu doğru düzgün qiymətləndirir, onun mənasını bütün tamlığı ilə dərk edir. Və bizim uşaqlarımızın bu müsabiqə haqqında, bu sərgi haqqında düşünərək və bu hadisələri öyrənərək, xatırlayaraq onların valideynlərinə, böyüklərinə bunu əks etdirməsi, cədənin üzərində, təsvir üzərində, uşağın üzərində əks etdirməsi və bu şəkildə əks etdirməsi bizi düşündürür. Doğrudan da bizim çox istedadlı uşaqlarımız var və onlar o hadisələri haqqında məlumatları öyrənərək, görərək, düşünərək belə bir əsərlər deyə bilərəm ki, yaradım. Burada iştirak elədiyinizə görə mən hər birinizə çox minnətdarlığımı demək istəyirəm. Azadlıq aşiqləri adlı bu müsabiqə artıq bir neçə ildir ki, davamlı sürətdə həm Mədəniyyət Nazirliyinin təşkilatı, dəstəyi ilə, Fətaisi ilə, mərkəzinin Azərbaycan Dövlət Rəsmi Qələdəsinin və digər qurumların köməyi ilə təşkil olunur. Sizin bu müsabiqələrə qatılmağınız sizin özünüzdür də çox önəmli bir əhəmiyyətlə malikdir. Onun görə ki, siz bu çətin ağır mövcələ müraciət edilərək orada Azərbaycanın işıqlı sabahını da əks etdirirsiniz. Mübarizə əzmini göstərirsiniz. Azadlıq sevgisini sizin əsərlərinizdə gördük. Mübarizlik və qəhrəmanlıq tarixinin yazılmasının sanki canlı şahidləri kimi bunu göstərirsiniz. Azərbaycan dövlətçiliyinin daimi əbədi olması üçün özəlimizdə gələn əsirgəməyəcəksiniz. Mən buna inanıram. Bu tədbirin təşkil olmanda Respublikamızın bir çox bölgələrindən də uşaqlar qatılıblar. Məktəblər, deməli, uşaq öncə sənət məktəbləri bura qatılıblar və öz onlar da dövlətini verməyə çalışıblar. Bir çoxlar rayondan gəlir, rayondan göndəriblər bu əsərləri, başqa uzaq yerlərdən göndəriblər. Mən onların da yəni, fəal iştirakına görə onlara minnətdarlığımı bildirmək istəyirəm. Və xüsusi təşəkkürümü bildirmək istəyirəm Fətai Sənət Mərkəzinə. Həmçə olduğu kimi yenə də onlar bu təhəm, bu təşəbbüsü edilir bir avantqardı kimi bu prosesin öndə gediblər və bütün çətinlikləri öz üzərinə götürüblər. Ortalığa da belə bir sərginin çıxmasına nail olublar. Doğrudan da təqdirə layiq haldır. 20 yanvar hadisələrini biz əsla və əsla unutmamalıyıq. O dövrdə bizim xalqımızın azadlıq istəyinin boğulmasına göstərilən o cəhdi, o cinayətkar hadisələri biz yanımızdan çıxartmamalıyıq. Və inanıram ki, sizin kimi nə qədər vətənpərvar övladlar dünyaya gəlsə, nə qədər vətənpərvar ruhda böyüsələr və bizim xalqımızın azadlıq ideyalarını gələcəkdə də yaşayacaqlar, inkişaf elətdirəcəklər və bizim dövlətçiliyimiz dediyim kimi daimi və əbədi olacaqdır. Ona görə mən bir daha bütün iştirakçılara da yəni təşəkkür edirəm. Eyni zamanda 20 yanvar faciəsi zamanı şəhid olmuş bütün şəhidlərə, onların yaxınlarına Allahdan rəhmət diləyirəm və başsağlığı verirəm onların yaxınlarına. Çox sağ olun. İndi də sözü Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı, professor Ağali İbrahimov verir. Çox sağ ol, Qalib bəyim. Qalib bəyim ətraflı danışdığından ideyə bilmək istəyir. Oradan da 20 yanvar faciəsi bizim xalqımızın yanına heç vaxt istəyilməyəcək və bizim yaddaşımızda yaşayacaq. Ona görə ki, görün 30 il keçib, amına baxmayaraq bizim qalalarımız təkcə Bakı yox, Abşeron yox. Bütün Azərbaycan rayonlarından yüzlərlə işlər gəlib, 700 yaxın iş, burada bir gün 200-dən çox əsər göstərir, ödünəyə də ki, doğrudan bizim ballarımız öz tarixi ilə maraqlandı,
öz taleyiyle bağlanan. Ona göre burada çok maralı işler var ve gelinlik de oradan da zahirlerin son evlerinde de gazetelerinde, diğer gazetelerinde o kadar sergiler açılıyor. Malaların senelerde sevgisi oluyor. Mesela bu sergi hafta 20 ayın 20'sinde Tivizli başlasında gösterildi. Çok soğuk Tivizli kanallarına geldi. Elbette bu gösterdi ki bizim bağlarımız hiç vakti bu faciyeli unutmuştuk. Yüz yıldır ki Ermeniler bizim. Ona bakmayarak biz her ve her bir şey galip gelmiş. Bir bizim Karabağ meselesinde onda da galip geleceğiz. Ben bizim bağlarımız kuşlar günler hazırlıyorlar. Ve bu teşkilatçılar zaten yine de çok soğuklar. Çünkü bizim buradan ki seçilen işler bir kişi yerde Tivizli olacağı yani mütemennasız olur Azahir Bey. Her beşe ressamlara, uşağlara kömeli gösterir ve bu teşkilatçılara öz milletlerini bildirme istediğimiz o bir 20 Yanvar hadisesi hiç vakti bizim ufacıya, hiç özgü yapımdan çıkmayacak ve size uzun ömür ve yeni yeni eserler çok sağ olun. Çok sağ olun Ağabey Mellim. Ben unutmamış bir ilan da size demek istedim şuan. Badirleriniz size yakınlaşanda eğer beni değiştirirlerse bizim emektaşlarımız da size kömek edecekler. Hansı o kiminki işinin üstüne aldı böyle etiket var da onu vurmuşu onu sizin de götürüp eve aparmaya çalışmıyor. Çünkü bu tedbirden sonra bizi sizinle yetimlaştıran kimi derhal onu o eserleri seçtiklerimizi götürecekler. Aparacaklar Şehriyar adına medeniyet merkezi var. Şehriyar adına medeniyet merkezinde de bu eserler orada da bir sergi teşkil olunacak. Akşam saat 7'de de orada sergi olacak. Yani kim isterse gelip orada o tedbirde de iştirak edebilir valideynlerle birlikte. Şimdi de sözü bizim halk ressamımız Profesör Arif Hüseyinova verir. Buyurun Arif. Evvela ben istedim ki, onu demek istedim ki, bu son illerdir her il bu sergiler olur, özellikle bu Fethai Sənət Mərkəzində. Her ilde artık, her ilde iştirakçılar çok, çok böyle yaxşı haldır. Niye göre? Uşaqlar çok sağlısı, 10-15 yıl mənada olurlar en büyük. Ancak 30 yıl bundan qabaq olan hadiseleri, onlar öz əsərlərində, ben de baktım, çok maraqlı kompansiyalarını tutuyorlar. Yani bu mənada uşaqların yaddaşında kalmaları, onlar büyüyecekler, öz uşaqlarına, öz ailelerine danışacaklar ve çektikler resim de onların yaddaşında kalacak. Bak ona göre bu çok önemli bir hadisedir ki, bu yaşlı uşaqlar her yıl artırlar. Mənim dediler 700 eser kabul olur. Onlardan seçilir tabii ki ne kadar. Ancak o 700 ressam kan yaddaşına örgənir. Onun etrafındaki o aileler, hesabımız 3 nöfer dostu varsa bu artık kimle yakın uşaq edilir. Yani bu çok önemli bir mesele. Ona göre biz de ressamlar hamımızda bu işe biz kömeyi girip iştirak edilmeye her şey hazır. Ben bugün bu uşaqları görürüm ve bu uşaqlar işlerinde de artık değişiklikler var. Belki teşrar edilirler de var ancak çok maraqlı kampanyası var yani. Yani her defa her defa bilirim ki burada iştirak edilenlerin çoksu birinci defa değil. Ona göre işler daha da ayrı adı maraqlı olur. O da bizim tamaşaçılar için maraqlı. Özellikle ben bilirsem ki bugün Respublikada uşaq resimlerinden başka çok büyük sergiler açılır. Yani esas olur ki uşaqlar o resimleri yanaşırlar ve uşaqlar sonra mektedlerde kalır, evlerde kalır. Yani bunlar hamısı çok büyük mesele. Azerbaycan halkının tarihini bu uşaqlar yaşayacak. Onu bir anda hamısı təbrik edilir. Ve yeni yeni vefa geldiler. Sağ olun. Ağabeyim, çok sağ olun. Bizim de sözü Fethai Sənət Mərkəzinin rəhbəri Zahid Hanım'a vermek istedim. Zahid Hanım, hepimiz buyurun. Hamımızı salamlayıram. Həqiqətən də bugünkü sərgi biraz ağırdı. Başka sərgilərdən fərqi ondadır ki, 20 yanvar bir azadlıq başlıqları günü, həm də elə bir ağır gündür ki, bu bizim həyatımızda, bizim yaşayış tərzimizdə, bizim rəcəllərimizdə böyük bir təkanı var. Qalibərinlə məsələtləşdik ki, bizim tədbirin adını qədərçarlığın son cilası qoyaq. Çünki bu hadisə 20 yanvar günü biz harp müstəqilliyimiz üzrə mübarizənin son dayanan nöqtəsi kimi oldu ki, ondan sonra dönüş nöqtəsi. Biz müstəqilliyə yenidən bir qədəm basdıq, müstəqilliyimiz yarandı və bugünkü bir həyatımız formalaşdı.
və sonradan elə azadlıq aşıqları kimi saxlanmaqda məhdəbdən zor oldu, çünki azadlıq aşıqları daha çox bu ada yaraşır. Çünki 20 yanvar günü azadlıq sevənlər gəldi o meydana. Hansı ki bu 20 yanvar qırğınları oldu, hadisələr oldu və bu bizim qan yaddaşımız oldu. O günləri unutmayaq və müstəqilliyimizi, gələcəyimizi siz gənclər də birlikdə daha firavan yaşamada davam edin. Hamınıza təşəkkürlər. Sağ olun ki, dəstəklərimizi, tədbirdə iştirak edəmişsiniz. Biz bizim üçün də çətinliyi belə əsərlər işləmək ancaq bizim keçmişimizi bunu yaşatmalıyıq. Sağ olun. Dövlət rəsmi qeydiyyatının əməkdaşlarından qayış edəcəm. Həmçə olduğu kimi bu diplomları oxusunlar, adlarını çəksinlər. Kimin adını çəksin, yaxınlaşarlar bizim hörmətli üzvlər heyətinin üzvlərinə, bizim böyük əsaflarımıza. Burada deməli, iştirak edənlər. Burada rəyasət həyətində olan, bizim üzvlər heyətində olan bütün dostlarımıza və gəldiyinizə görə çox təşəkkürümü bildirmək istəyirəm. Siz hər dəfə bizim sərfləri çox yaxından iştirak edirsiniz. Uşaqların yaradıcılığına, onların əllərinə qiymət verirsiniz və öz gəlişinizdən onlara da bir dəstəyinizi nümayiş etdirirsiniz. Onun üçün sizə də öz günlə parlamızı bildirmək istəyirəm. Görünən də sevinç və bütün